Ağ Emin. Sənin deyiləsi sözün yaxın gəl. Deyiləsi sözün mən bilirəm ki, daha çoxdur. Əlbəttə, söz çoxdur. Mən az öncə də bildirdim ki, yəni biz gəldiyimiz qapıda mən biləndə ki, bəyimizin qardaşı şəhiddir. Allah yenə bütün şəhidlərimizə rəhmət etsin. Mən özüm də şəhid övladı olduğum üçün mənə nə bilim. Allah xoşbəxt eləsin bəyimizi, bütün şəhidlərimizə rəhmət eləsin.